Yaşanan hiçbir gün geri qayıtmır. İstər yaxşı gün olsun, istər pis gün olsun. Ötən günləri geri qaytarmaq məsələsində acizik hər birimiz. Amma nə yaxşı ki, xatirələr var, anlar var, məqamlar var ki, bizi bəzən həmin keçmişə qaytara bilir. Və bu işdə bizə yardım olan, köməkli göstərən nəğmələr var, şərqlər var. Bax, şərqlər verilişində də biz bir neçə gözəl nəğməni xatırlayacaq ki, bizi ötən anlara səyahət etdirəcək nəğmələrdir. İlk təqdim edəcəyimiz şərqi məşhur Azərbaycan xalq mahnısı Sarı Gəlin. Bu mahnı ilə bağlı bir neçə məqamları bildirmək istərdim. İlk növbədə onun sözləri ilə bağlı. Sözləri çox sadə heca vəzində yazılmış və bayatı janrının ən gözəl keyfiyyətlərini özündə ihtiva edir. Həmçinin ikinci məqam olaraq məzmunu ilə bağlı məsələləri qeyd etmək lazımdır. Çox gözəl bir eşq hekayəsi sanki orada təsvir olunur. Üçüncü məqamı isə onun melodiyası ilə bağlıdır. Bəlkə də bu onun aşıq musiqisindən qidalanmağı ilə əlaqəlidir. Bəlkə də deyə bilərsiniz ki, aşıq musiqisi ilə Sarı Gəlinin nə əlaqəsi, amma bu mahnının melodiyasının alt qatlarında İrəvan çuxurunun, məşhur aşıq havası İrəvan çuxurunun ritimləri yatır. Sarı Gəlin xalq mahnısının yaranması ilə bağlı müxtəlif əhvalatlar, hadisələr mövcud. Onlardan biri hətta İslamdan əvvələ, Oğuzlar dövrünə gedib çıxa bilir. Çünki o dövrdə təsəvvür edin ki, elçiliyə gəlmək üçün ananın yanına, yox nənənin yanına gələrmişlər və bəlkə də mahnıdakı bu fraza oradan qaynaqlanır. Səni mənə verməzlər, ay nənən ölsün, sarı gəlin. Bu frazanı yəqin ki, xatırlayırsınız. Digər bir versiyaya görə, 19-cu əsrin 20-30-cu illərində Rus imperiyası ilə Osmanlılar arasında gedən müharibə zamanı, Ruslar o zaman Ərzuruma qədər irəliyə bilirlər və Türk qoşunlarının başçısından biri o zaman Slavyan gözəlinə aşıq olur və bu mahnı deyilənə görə oradan yaranır. Digər bir versiya da var. 16-cı əsrdə Dahi Şah İsmail Xətayi o zaman onun qarşısında rəqs edən rəqqasələrindən birini görür, sarı rəngdə geyilmiş bir rəqqasiyə aşıq olur və bu mahnı oradan yaranır deyirlər. Versiyalar müxtəlifdir və hətta bizim bədnam qonşularımız ermənilər də bu məşhur Azərbaycan xalq mahnısını öz adlarına çıxardılar, onu uğurluyurlar, amma bu yəqindir ki, bu sadaladığımız faktlar və digər məsələlər onun məhz Azərbaycan xalq mahnısı olduğunu bir daha sübut etmiş olur. Sarı Gəlin mövzusu şifahi xalq ədəbiyyatımızda, folklorumuzda da geniş şəkildə yayılıb. Bununla yanaşı, bir çox bədii əsər nümunələrində də biz bu mövzuya toxunduğuna rast gələ bilirik. Məsələn, Hüseyin Cavidin, Əzizə Cəfarzadənin, Cəfər Cabbarlının əsərlərində bu mövzu ilə bağlı diqqəti cəlb edən məqamlar var. O ki, qaldı Sarı Gəlin xalq mahnısının nota alınmasına. Bunu ilk dəfə ötən əsrin 20-30-cu illərində Azərbaycan romans janrının banisi həyatdan vaxtsız köçmüş bəstəkarımız Asəf Zeynallı idi. O zaman fortepianoda bu klasik formada ifa olunardı. Həmin vaxtlarda bir çox xanəndələrimiz bu xalq mahnısını şən məclislərdə, xalq məclislərində ifa edərdilər. Amma həmin dövrdən lent yazısı demək olar ki, qalmıyor. İlk dəfə bu mahnının lentə alınmış versiyası 1977-ci ilə təsadüf edir. O zaman Azərbaycan Dövlət Televiziya və Radiosunun İstrada Orkestrinin müşahidi ilə Faiq Sücəddinovun aranjmanında Akif İslamzadə bu mahnını ifa etmişdi. Ondan sonra 90-cı illərdə bu mahnını fərqli istrada üslubunda Sevdə Ələkbərzadə Rast qrupu ilə ifa edir. Ardınca Siyavuş Kərmi Norveçin Skruq xoru ilə Brilliant Adaşovanın ifasında bu xalq mahnımıza müraciət edir. 90-cı illərdə Alim Qasımov və qızı Fərqani Qasımova tam fərqli bir formada xalq mahnımızı ifa edirlər. Metso kanalı yeri gəlmişkən həmin versiyanı təqdim etmişdi. Bundan əlavə bu mahnının gözəl instrumental versiyasını xalq artisti həm yerlimiz Türkiyədə yaşayan Əlixan Səmədov da ifa edib. Biz isə hal-hazırda bu gözəl xalq mahnımızı məhz Akif İslamzadənin ifasında sizə təqdim edirik.
Aman sar gel.